Oktyabrın 29-unda Bakı Apellyasiya Məhkəməsində hakim İlqar Murquzovun sədrliyi ilə araşdırması jurnalist Xədicə İsmayılın şikayətinə bağlı. Proses noyabrın 19-una təxirə salındı. Səbəb, bir ay ərzində birinci iclasdan kasasiyaya şikayəti verməklə bağlı olub. Ancaq məhbus jurnalist şikayət verməyəcəyini deyib. Bəşir Fariz Namazlı isə hakimin növbəti prosesi noyabrın 19-una keçirilməsini siyasi qərar hesab edib. Biz vəkillər və Xəzə İsmail ilə məsləhətləşdik ki, belə bir kasasiya şikayəti verməyəcəyik. Çünki bu prosesin lüzumsuz yerə uzadılmasına, təxminən 4-5 ay ərzində uzadılmasına səbəb olur. Və ona görə biz üstəlik kasasiya şikayəti verildi də və digər siyasi işlərdə görünür ki, ilkin baxış iclasının qərarı heç vaxt ləğv olunmur. Ona görə də biz bu qərardan kasasiya şikayəti vermək niyyətində deyilik. Amma təəssüf ki, məhkəmə bizi bir növ öz hüququmuzdan istifadə etməyə məcbur eləmək istəyir ki, siz mütləq şikayət verəcəksiniz, verməyəcəksiniz. Və ona görə həmin o bir ay müddətinin keçməməsini əsas götürüb prosesin vaxtını daha da uzatdı, 19 noyabra qədər. Açıq, yəni məhkəmə belə hərəkət edəcəyini biz gözləmirdik. Və nəyə görə də məhkəmə prosesi bu qədər uzun müddətə təxirə salıb, bu da bizə qaranlıq.